to get this party started. Bugün size bir ənənədən danışacağıq. Her ilin mayında bütün dünyanın müzakirə etdiyi bir ənənədən. 40 ölkə iştirak edir və 800 milyondan artıq insan canlı izləyir. Söhbət Avroviziyadan gelir, hansı ki hələ də meydanı boş qoymur və hələ də özünə rəqib tanımır. Let the Eurovision Song Contest 2014 begin! Her il may ayına təsadüf edən yarışma bəzi illərdə təşkilat komitəsinin təkmilləşmə yolunda müxtəlif yeniliklərə imza atması ilə yada qalır. Bu dəfə təkmilləşmədən, işitmə qabiliyyətindən məhrum olan insanlar da yararlana bildi. Onlar həm Avroviziyanı eşitdilər, həm istədikləri ölkəyə səs verdilər, həm də mahnını normal anlaya bildilər. Bu il Avstriyanın İctimai Televiziyasının təklifi əsasında Eurovision mahnı müsabiqəsi tarixində bir ilkə imza atdıq. Eşitmə qabiliyyətindən məhrum olanlar üçün jestika vasitəsilə mahnıları izah etdik. Bu da dünyanı səslə duya bilməyənlər üçün Eurovision tərəfindən atılan bir addım. Layihə istədiyimiz nəticəni verərsə, gələcəkdə də davam etdirmək fikrindəyik.